Yine hatıralar düştü yadıma. Yine de kövrəlib doldu gözlerim. Payız xəzanı təhrəngi dəyişdi. Bir anda saralıb soldu gözlerim. Nə böyük bəlaymış sevgi bildiyim. Təbib də, loğman da əlac edəmir. Mən səndən əlimi üzüb getsəm də, ümidim əlini üzüb gedəmir. Bahar nəfəsinin ətri qalıbdır sənlə getdiyimiz görüş yerində. Göz yaşım göllənib üz çuxurumda, taleyim boğulub batıb dərində. Bəlkə də sən məni unutduğun tək, unuda bilərsən nifrəti kini. Onda ünvanımı axtarsan əgər, mən sənli şəhərin, sənsiz sakini.